Qənaətli büdcəmizdən nələr aldıq? Bax, buradadır. Bugün fərqli yeməkləri nə edəcəm? Fərqli olaraq da ardıcılıqla bir-bir hazırlayacam. Hamısını bir arada deyək, sizi yormayacam. Bunun üçün ən əvvəl mərcməkdən istifadə edəcəm. Mərcməyimiz buradadır. Soğan istifadə edəcəm, soğanımız da buradadır. Sarımsaq istifadə edəcəm, sarımsağımız buradadır. Duz, papirk, yəni şirin biber acısı, istot, badımcan, pomidor, un, duru yağ. Duru yağ demişkən, Kubanskaya, Semskaya yağlarından istifadə edəcəm. Günəbaxan yağının qoxusu bəzi insanlar rahatsız edə bilər. Amma Kubanskaya, Semskaya yağların heç də problemi yoxdur. Bəli, ən son unuydu, unu da istifadə edir, rəng biber də istifadə edəcəm. Bunun üçün lazımdır mənə nə? Bir ədəd doğrama lövhəsi. Bir ədəd şef bıçağı. Xanımlar, şef bıçağı deyirəm, heç də narahat olmayın. Evinizdə sizə uyğun hansı bıçaqsa elə o sizin öz şef bıçağınızdır. İndi isə mən nə edirəm? Suyumuzu qoyduq qaynasın. Suyumuz qaynadıqdan sonra, daha doğrusu qaynamadıqdan sonra əvvəlcədən qidamın istifadə etdiyim yaşıl mərcimək vardır. Qidam ərzaqlarına mən çox üstünlük verirəm. Birinci qrup dənli bitkilərə aid olduğu üçün elə ən çox da sevdiyim mərcməkdir. Nə üçün mərcməyi sevirəm? Əvvəla bunu tökdük bura. Bunun üçün lazım idi bizə nə? Bir dənə qazan. Qazana mərcməyimizi tökdük. Bu arada istəyirəm ki, sizə xüsusən mərcmə haqqında bir qısa da olsa məlumat verim iş görə. Mərcmək ümumiyyətlə ABC vitaminləri ilə zəngindir. Və eyni zamanda əti belə əvəz edə bilir. Amma o demək deyil ki, ət əvəz edir. Yəni ki, uşaqlarımıza ən əsası biz mərcməkdən bol-bol istifadə edərik. Ümumiyyətlə, mərcmək haqqında danışmaqla bitməz. Amma kimlər üçün yeməsi daha uyğun sayılmır. Bu, böyrəyində daşı olanlar üçün, onların da böyrəyində daşını tərpədir və eyni zamanda istifadə etmədən əvvəl məsləhətimiz budur ki, mütləq həkim məsləhətindən keçsinlər. İstifadə edəcəm ərzaqları istəyirəm üstündən bir daha keçim ki, nələr istifadə edəcəm. Burada gördüyünüz kimi 2 ədəd badımcan istifadə edirəm. Badımcanımızı soyduq, soğanımızı əvvəlcədən soymuşuq. Rəngi biberimiz vardır burada, bir ədəd yumurta. Bıçağı necə tutarlar, xanımlar? Bu bildiyimiz bıçaqdır. Bu bıçağı tutduq bu qaydada və biləyimiz oynaq olmalıdır. Bunu isə əlimizi bu şəkildə gətiririk. Bu barmağımızın bükülən yerindən bıçağın turşu, yəni xətti, bax, belə düz biləyimizə qədər gəlməlidir ki, rahat-rahat işləmək olsun. Mərcməyimiz bol qaynamalıdır, suyunu tam özünə çəkib, kartof püresi necə olur? Kartof püresi kimi olmalıdır. Bəli, mərcməyimizin yerini dəyişdik burada, bişirin, tavanı qoyuruq bura və daha bir neçə dəfə istifadə etmək olur qızartmada və eyni zamanda xüsusən qeyd etmək istəyirəm ki, Kubanskaya, Semskaya yağları mükəmməl bir yağdır. Mən mətbəğimdə hər zaman işlədirəm, bax belə qaba töymüşəm, hazırda işlədirəm. İndi isə bu yağdan tavamıza tökdük. Ondan sonra sarımsaqla birgə soğanı əlavə edirəm. Qızardanda istifadə edəcəm. Biraz duz, daha soğan tez ölsün. Amma çox da qızartmırıq soğanı. Bunu qeyd eləmək istəyirəm.
Bu pişəndən sonra, yəni biraz örüşəndən sonra badımcanımızı əlavə edirik. Sonra biberi əlavə etdik. Bu artıq bu bişdi. Gördünüz, içliyimiz hazırdır. Mərciməyimiz hazırdır. Biraz suyu qurumaldı. Az qaldı suyun qurumasına. Bax belə, bu da hazırdır. Olmazsa olmaz. Əlimizin altında olan bizim süfrənin acı biber sosu. Kotletimizə göyərti əlavə edirik. Bu göyərtilər şüyüd, cəfəri və keşnişdir. Qoyduq, indi kotletimizi hazırlayacaq. Bunun üçün mənə lazımdır günəbaxan yağı. Bir ədəd yumurta. Mütləq nə edin? Yumurtanı istifadə etmədən əvvəl yaxşı-yaxşı yumaq vacibdir. Mən indi ərcəkdən istifadə edirəm. Bəzi insanlar istifadə etmirsə də əlini islatsınlar. Ondan sonra bu həmin hazırladığımız mərcimək içliyini götürürük. Hazırdır bizim kotletlərimiz. Bunlar biraz burada salfetkanın arasına qoyuram. Qağlarını çəksin. Biraz mayonez istifadə edəcəm. Mərcimək kotletimiz hazırdır. Amma bu sosuna mükəmməl olur. Hansı meyvə şirəsi gedər? Meyvə şirələr seçiminə gəldi. Və sponsorlarımızdan biri elə məhz vitamin meyvə şirələrdir. Menumuzun biri bitdi. Nə hazırladıq? Mərcimək kotleti. Evinizdə rahatlıqla hazırlaya bilərsiniz. Çox ləzzətlidir. Yanında bu sosları da verə bilərsiniz.